Təhsil haqqında qanun layihəsinə edilmiş dəyişikliyə əsasən, uşaqların 1 yaşından məktəbə qədər təhsil müəssisələrinə cəlb edilməsi nəzərdə tutulur. Bu addımın atılmasında məqsəd uşaqlara tədrisi daha erkən yaşlarından başlamaq və onların sosiallaşmasını kiçik yaşlarından təmin etməkdir. Lakin psixoloqlar bildirir ki, bu addımı qısa zamanda reallaşdırmaq mümkün deyil. Uşağın nitqinin tam formalaşması artıq yaş yarım, 2 yaşında artıq tam olaraq o cümlə qurur, öz fikirlərini tam olaraq ifadə edə bilir, öz hisslərini ifadə edə bilir. Yəni, bəzi tualet vərdişləri, yemək vərdişləri tam olaraq 2 yaşından sonra olur desək, nəzərə alsaq, 1 yaşında uşağın yəni, ümumi bir qrupda yox, fərdi şəkildə təhsil alması, tərbiyə görməsi daha məqsədə uyğun sayılır. Uzun müddətdir ki, az yaşlıların tərbiyəsi ilə məşğul olan təcrübəli pedaqoq Həmail İskəndərova bildirir ki, yeni qəbul edilmiş qanunvericilik uşaqların erkən inkişafı üçün nəzərdə tutulub. Lakin qanunvericiliyin tələblərinə uyğun olaraq, uşaqların 1 yaşından etibarən bağçalara qəbul edilməsi hələ ki, regionlar üçün real görünmür. 1 yaşından körpələrin bağçaya verilməsi mənə elə gəlir ki, biraz biz ona hazır deyilik. Həm mənəvi cəhətdən hazır deyirik, həm də ki, bilirsiniz, bağçalarda elə bir şərait yaradılmalıdır ki, 1 yaşında uşaq bağçaya qoyulanda o uşağın otağı tam hazır vəziyyətdə olmalıdır. Yəni, həmin otaqda uşaqlar üçün beşiklər olmalıdır. Statistik göstəricilərə əsasən hər il ölkəmizdə 100 mindən çox uşaq dünyaya gəlir. Bu, kifayət qədər böyük rəqəmdir. Mütəxəssislər bildirir ki, 100 min uşaqdan 50% bağçalara üz tutarsa, hazırki şərait qəbul üçün çətinliklər yaradacaq. Qrupda 15 uşaq olur. 15 uşağa bir dayanan bir müəllimə 1 yaşında uşağa baxa bilərmi? Bu, yəni ki, adi bir sualdır. Bunu kimə versəz, deyər ki, xeyr. Ona görə də həmin qrupda olan uşaq ən azı 5 uşağa bir dayə, ən azı deyirəm, bir dayə bir müəllimə tələb olunur. Bu da ki, indiki zamanədə hələ bizim bağçalarda yəni elə bir şərait yoxdur ki, biz deyək ki, hə, biz 1 yaşında uşağı bağçaya qəbul edə bilərik. Hazırda ölkə ərazisində 1787 məktəbə qədər təhsil müəssisəsi, o cümlədən 5 sosiyetli uşaq bağçası, 1110 körpələr evi uşaq bağçası, 25 körpələr evi, 5 məktəb bağça, sağlamlıq imkanları məhdud uşaqlar üçün 4 xüsusi uşaq bağçası, eyni zamanda 12 müəssisədə 19 xüsusi təhsil qrupları, 4 sanator tipli məktəbə qədər təhsil müəssisəsi fəaliyyət göstərir.